Эйсан Мустафа, его салам. От российского Деда Мороза. Масао. С наступающим Новым годом. Сао, Эйсан. Gənzəli zaur yardım eyliyibdir hər aydan Bu viqar qardaşımız dəstək olur Göyçaydan Əmi var Göyçaydan öz köməyin əsir gəmir Lütfi ilə bəxş eləsin uza yaradan haq saydan Axşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər Sizlərin hər birinizi xoş gördük Əziz dostlar, əziz böyük ailəmiz Sizləri bugün 2023-cü ilin ilk videosundan salamlayıram. Bugün əziz dostlar, çəkilişimiz olmayıb. Səbəb kimi qısa video rolikdə sizlərə bildirdim. Səbəb odur ki, 2 gündə çox yorğun oldu və bugün qonağımız həm də gəlib və növbəti qonağımız da gəlir. Ona görə də bugün qərar verdik ki, bugün istirahat edək. Həm də bugün bizim dəyərli qardaşımızın, xeyrxah qardaşımızın, Göygöl rayonunun Balçılı kənd sakini Elnur qardaşımızın doğum günüdür. Bugün elə Elnur qardaşın maddi dəstəyi ilə, böyük dəstəyi ilə yardım etdiyimiz və böyük ailəmizin xeyrxah insanlarının Digərlərinin də dəstəyi ilə yardım etdiyimiz əlaqə qardaşımız ailəsi ilə bugün gəlir inşallah bir yerdə Elnur qardaş sizin doğum gününüzü qeyd edəcək. Əziz dostlar, bu yeni ildə uca Allahdan hər kəsin süfrəsinin bol olmasının, bərəkətli olmasını Allahdan arz edirəm. Qoy bu 2023-cü il Bərəkət gətirsin bütün dünyamıza. Qoy bu 2023-cü ildə dua edək. Allah Taala dünyamızda olan bəlaları, xəstəlikləri 2022-də qoysun inşallah. Dünyamız və Azərbaycanımız sülh içərisində yaşasın. Əmin-amanlıq içərisində, bolluq içərisində yaşasın. Uca Allahdan arzum odur ki, Əl tutan, yaxşılıq edən, xeyrxahlıq edən hər kəsə 2023-cü ildə ruzi bərəkət versin inşallah. Bu ildə, əziz dostlar, xeyriyyə işlərimizə ilk maddi yardım edən gözəl qardaşımız Podolski şəhərində yaşayan Ağcabədili qardaşımız oldu. Qardaşımız 500 rubl ilin ilk yardımını göndərdi Əfayət bacının ailəsi. Üçün. Allah cibini dolu, ömrünü uzun etsin inşallah. Mən bir daha bax bu evimizin tikintisi üçün kimlərin əməyi olub, kimlərin dəstəyi olub, hər birinə uca Allahdan uzun ömür, can sağlığı arz edirəm və əlaqə qardaşımız isə bu gün həqiqətən cərməliyəcək. Əziz dostlar, saat 3-dən deyir ki, gəlirəm, saat 6-da gəlib. Bunu necə başa düşək? Əlaqə qardaş, xoş gəldin. Xoş gəldin, salam mələkü. Bayramımız mübarək. Bütün izləyicilər hamısını salamləyəm. Allah hamısının canı sağ etsin. Allah hamısını uğursun versin qardaş. Onlarla yenilə təbrik edirəm. Gün o gün olsun, 2023 bütün hamısına düşərli olsun. Bütün hamısını salamlayıram. Allah hamısının canı sağ etsin ki, biz kimi belə çaspusova etkik verib. Allah ömürlərini uzun etsin. Təşəkkür edirəm. Buyur, bizim gözəl dostumuz, bizim gözəl Qardaşımız əlaqə həqiqətən ürəkdir, əlaqə həqiqətən qardaşdır, əziz dostlar. Telefon zəngimiz var, hal-hazırda zəngimizi qəbul edək. Ha, qaqa? Aha. Vay, dədə nənə baş. Yaxşı, yaxşı. Valla, yaxşıdır bəzi. Yaxşıdır, şükür. Ruslan keçdi qabağınızdan. Hə, elin bütün keçdi. Görün, ya Allah. Axşam xeyir. Axşam xeyir, axşam xeyir. Günlar bacı, xoş gəldiniz, xoş gəldiniz. Birci saniyə bacı, birci saniyə. Ruslana yolda kəndə vurum. Vay, vay.
Bağışla, günler vardı, zəhk geldi, sözün kəsir qaldı. Bəy uşaqlar növ sanı? Qonaq gələcəkdi, tanınar qaldır. Yox, bu yalandır deyəsən. Yox, vallaha. Valla, deyəsən siz ikiniz də cərimələ nəsiniz. Həm gec gəlmişsiniz, həm uşaqların ikisini evdə qoyub gəlmişsiniz. Mən də salam deyirəm. Sizdən danışırdıq. Xeyir uğur olsun, şərl olsun. Bütün izləyicilərimizi salamlayıram. İlləri xeyir uğur olsun. Əsas, ən əsası canları sağ olsun. İllərin can sağlığını başa vursunlar. Allah arzularını açasın hər bir kəsin. Allah hamının köməyində dursun. Təşəkkür edirəm. Bizim Zəhra balamız 2023-də görək nə arzu eləyir bütün böyük ailəmizə. Hamının canı sağ olsun. Hamının canı sağ olsun. Bayramınız mübarək. Təşəkkür edirəm. Bugün Zəhra balamızın əmsinin ad günüdür. Elnur əmsinin. O əmsi ki, hər il, hər ay, yəni həmişə sizə yardım edən və Zəhra balamızı həqiqətən öz balası kimi çox istəyən Elnur əmsinin. Bugün həm də doğum günüdür. İnşallah bir yerdə Zəhra balamızla Elnur əmsinin doğum gününü qeyd edəcək. Allah canını sağ eləsin. Neçə-neçə belə illər keçsin. Balalarınla, evlatlarınla, yaxınlarınla, doğmalarınla bir yerdə. Amin. Amin. Görsün, yüz yasın keçsin. Nəvəli, nəticəli. Amin. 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 Sən Allah uşaqların ikisini niyə gətirməmişsin? Deməm ki, bu ana gələ gəldi bizə. Deydi, o günlərin maması qızı. Onlar qonağa yola salıyor. Onlar gələ gəldi bizə. Yox, getirəcəklər qayıntası gələ. Dedim, onlar qapı bağlı qalmasın. Hə, əla. Zəhra, nə tər çəkdi yeni ilin? İstilayı da gələ bilmədi. Yaxşı idi. Yaxşı idi? Ağam, sən nə qarsan? İşlər, güclər. Şükür, yaxşıdır. Var şükür. Yəni, şahidilə şükür yoxdur, amma şükür, donanlıq şükür. Allah şükür. Bunlar bazı alışveriş olur. Olur, tağımızda. Şükür. Azdan çoxdan. Allah bərəkətim versin. Hə, inşallah. Gətirin yeməyi acından da başımız əsdi. Əlağa bizi bu günlərim aclıq imtihanına çəkdi. Vallahi. Adət var da qonaq gəlsin, qonaq gəlir. Hətta qonaq da piyada gəlir, bilmirsən nə ilə gəlir. Saat 3-dən 3-dən. Daxırda dedim ki, da mən Əlağanın gəlməyini gözləmirəm, əsirəm. İncavardan gördük ki, dedin ki, kəndi çatmışam. Əziz dostlar, məclisimizin bu gözəl yerində həm torpumuz inşallah kəsilir, həm də qonağımız gəlib, Vüsal dostumuz, qardaşımız xoş gəlib, səfa gətiribdir inşallah. Həmişə dostlar, qardaşlar qonağımız olsun. Elnur qardaşım, sənin bugün doğum gününü bir daha təbrik edir. Sənə Allahdan uzun ömür, can sağlığı arzu edirəm. Elnur qardaşımız dəyərli, qiymətli qardaşımızdır. Var olsun. Qardaşın hər bir zaman şad günlərini, gözəl günlərini inşallah ki qeyd edək. Sənə uzun ömür, can sağlığı arz edirəm Elnur qardaş. Və o cümlədən də kimlərin doğum günüdür, hər birini təbrik edib, hər birinə Allahdan uzun ömür, can sağlığı arz edirik. Bugün həm də əziz dostlar bizim gözəl Mehdi əmimizin Rusiyanın Pereslav şəhərində yaşayan Mehdəmimizin 55 yaşı tamam olur bu münasibətlə. Mehdəmimizi də təbrik edib, ona Allahdan uzun ömür, can sağlığı arz edirəm. Mehdəmimiz də proyektimizə çox gözəl maddi yardımlar edir. Nəvəsinin adından Allah nəvəsinə də uzun ömür, can sağlığı versin. Bir gürültülü alqışlar gəlsin hər iki doğum günü olan qardaşımıza və əmimizə inşallah. Buyur Əlağa qardaşım, elə hər iki doğum günü olanı ümumi təbrik edə bilərsən. Təbrik edirəm, gün olsun, yüz yasın keçsin, nəvəli, nəticəli, Allah hamısının canını sağ eləsin, Allah hamısının ruhsunu versin qardaş. Buyur Vüsal qardaş. Mən də təbrik edirəm hər iki insanı ad günü münasibəti ilə, Allah onları qorusun, Allah onlara can sağlığı versin, uzun ömür arzulayıram onlara. Belə. Təşəkkür edirəm, Ruslanın ən yaxın dostudur. Bəli, mən hər kəmimi təbrik edirəm. Uzun ömür, sağ canlı inşallah. İnşallah yüz yaşlarını qeyd etsin. Uzun ömür, sağ canlı. Amin. Təşəkkürümü bildirirəm. Allah razı olsun. Günlər bacı, Elnur qardaşımız sizə yaxın bir qardaşdır. Yəni həqiqətən, həqiqətən deyirəm and ola Allaha. Elnur qardaşımız sizi çox belə yaxından xətirinizi istəyir, bir bacısı kimi, Əlağanı qardaşı kimi, uşaqlarınızı, övladları kimi. Allah köməklərində dursun, Allah canını sağ eləsin, Allah qazancını, ruhusunu bol eləsin. Minnətdaram, Allah razı olsun.
Belə, əziz dostlar, biz də çəkilişimizi başa çatdırırıq. Bugün bildirdik ki, əvvəldən çəkilişimiz olmayacaq. Bir neçə günün, həm də deyərdim, bir neçə ayların yorğunluğunu bu günləri çıxardırıq. İnşallah sabahdan çəkilişlərimiz başlayacaq. Görülən işlərimizlə bağlı, həm əfayət bazının evinə bağlı, həm də digər işlərimizlə bağlı. Hesabımıza göndərilən yardımlar da var. Allahın izni ilə o yardımları sabahki çəkilişlərimizdə səsləndirəcəyik. Özünüzə yaxşı baxın. Allah hamınızdan razı olsun. Gözəl qardaşlar, gözəl dostlar, bacılar. Var olun. Yaxşı ki, varsınız. İnşallah yeni ilimizə gözəl başladıq. Elə ən sevimli ailə ilə bir yerdə başladıq. Əlaqə qardaşın ailəsi ilə. İnşallah yeni ilimiz, yəni 2023-cü ilimiz bizə uğur gətirər. Əlaqə kimi nümunəvi ailələrin neçəsinə ev tikib onları evlə təmin edərik. Allahdan arz edək ki, hər bir ev tikdiyimiz, hər bir yardım etdiyimiz insanlar əlaqə qardaş kimi, günlər bazı kimi nümunəvi insanlar olsunlar. Yəni bunların nümunəvi olması, bunların baş uzatması proyektimizə təkan verir. İnsanlarda ruh yüksəkliyi yaradır. Amma bəzi hallarda bəzi insanlar, misal deyirəm, hər hansısa xoşa gəlməz hərəkətlər edəndə bu yardım edənlərdə ruh düşkünlüyü yaradır. Odur ki, arz edək ki, bu ilimizdə ancaq və ancaq gözəl insanlara, mehriban ailələrə bir-birinə can deyib, can eşidib və insanların elədikləri, yaxşılıqları itirməyən ailələrə yardım edək ki, gördüyümüz işdən də həzz alaq. Baxın, bugün 4 ildir əlaqə qardaşın ev, ailəsi üçün ev tikmişik, amma yenə də əlaqə qardaş bizimlədir, hər kəsin ürəyindədir, hər kəsin qəlbindədir. Biz də istəyirik ki, daimi belə olağın, daimi mehriban olağın ki, yardım edənlərimiz də baxanda onlar da sevinsin də. Sağ olun, əziz dostlar. Allah hamınızdan razı olsun. Elnur qardaşımı da xüsusi olaraq öpüb bağrıma basıram.